Erməni Şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Ermənistan parlamentinin spikeri Alin Simonyan bugün mediaya verdiyi açıqlamasında maraqlı fikirlər səsləndirib. Alpaz xəbər verir ki, Azatutyun TV-yə danışan erməni spiker, Qarabağ danışıqları erməni rəsmilərinin Xankəndiyə niyə səfər etməməsi barədə qeydlər edib. O bildirib ki, indiki mərhələdə danışıqlar gedir və bir qədər səbirli olmaq lazımdır. Danışıqların indiki mərhələsində mən Dağlıq Qarabağ Respublikası ifadəsini məqsədə uyğun hesab etmirəm. Onun sözlərinə görə Ermənistan rəsmilərinin müharibədən sonra Xankəndinə getməmələrinə səbəb Azərbaycan tərəfinin sərt reaksiyasıdır. Biz maksimum dərəcədə Azərbaycan tərəfinin, xüsusən Azərbaycan prezidentinin sərt cavabından yayınmağa çalışırıq. Məsələn, Əliyev mənim Xankəndinə getməyimlə nə işi var? Sizcə heç nə edə bilməz. Mən Azərbaycan tərəfinin sərt davranacağından da çəkinmirəm. İndi Xankəndinə getmək qorxuludur. Lakin bəzən elə suallar verirlər ki, sanki başa düşmürlər. Vəziyyət gərgindir. Əgər mən Xankəndinə getsəm, Azərbaycan tərəfi bundan istifadə edəcək və müəyyən addımlar atacaq. Bu nəyə lazımdır axı? Bu zəif dövrümüzdə onları nəyəsə təhrik etmək, belə bir imkandan istifadə etmək heç bir xeyir vermir. Hesab edirəm ki, erməni məmurlar niyə Xankəndinə getmir tələbi yanlışdır. Hazırda danışıqlar gedir. Biz bir daha silahların danışmasına, güllələrin atılmasına imkan verməməliyik. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.